Prezident İlham Əliyev ümummilli lider Heydər Əliyevin anadan olmasının 95 illiyi ilə bağlı Fəxri Xiyabanda Ulu Öndərin məzarını ziyarət etdi. Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və ailə üzvləri Qala Türkan yolunun ətrafında salınan yaşıllıq sahəsində Ulu Öndər Heydər Əliyevin doğum gününə həsr olunmuş ağac əkmə kampaniyasında iştirak etdi. Tramp ölkəsinin İranla nüvə razılaşmasından çıxdığını bəyan etməsi bölgədəki vəziyyətə necə təsir edəcək? ABŞ-ın İrana qarşı tətbiq edəcəyi sanksiyaların Azərbaycana təsiri olacaq mı? Ermənistanı qarşıda çox ciddi və ağır günlər gözləyir. Paşinyan ən optimal variantı tapa bilməsə, Ermənistan məhv olacaq. Nikolun qərblə sensasiyon razılığından axar azda xəbər tutacaqsınız. Amerika Birləşmiş Ştatlarının İran anlaşmasından çıxmasının əsas səbəbləri nələrdir? İran üçün çox çətin bir dövrdə hansı ölkələr daha çox qazanacaq? İsrail son illərin ən böyük əməliyyatını keçirdi. İranın Suriyadakı bütün bazaları məhv edildi. Güney və Quzey Azərbaycanın düşüncə tərzlərində hansı fərqlər var? Qarabağ müharibəsi başlayarsa, İran türkləri Azərbaycanın yanında olacaqmı? Dünya Azərbaycanlıları Konqresinin keçmiş sədri Cavad Dərəxtinin Axaraza müsahibəsində.